Allah Peyğəmbərə salavat göndərmək Rabbul Aləminin tövsiyəsidir. Baxın, Allahın tövsiyəsidir. Əhzab surəsi 56-cı ayə. Ya innallah və mələikətəhu yusalluna alən-nəbi. Şübhəsiz ki, Allah, onun mələkləri Peyğəmbərə salavat göndərirlər. Ya eyyuhəl-ləzina əmənu, ey iman gətirənlər. Baxın, siz də ona salavat göndərin və salamlayın. Yəni, bu ayənin mənası nə deməkdir? Bu ayədə məqsəd budur ki, uca Allah qullarına öz bəndəsinin və Peyğəmbərin ən yüksək məqamda olduğunu bildirir. O, Peyğəmbərin ən yaxın mələklər yanında tərifləyir və mələklər də ona salavat göndərirlər. Daha sonra isə Allah Teala yer üzündə yaşayanlara da Peyğəmbərə salavat göndərməyi və ona salam deməyi əmr edir. Beləliklə, həm yuxarı aləmin əhli, mələklər, həm də aşağı aləmin əhli, insanlar birlikdə ona tərif və təzim etsinlər. Baxın, bunun mənası nədir? Budur.